Ə belə bir açım da isirəm dostlar, açım. Bu günlük. Ə gələn il bu vaxtdır. Gələn il bu vaxtda bir il ərzində deyək, həyatınızda nələr olacaq və gələn il bu vaxtda siz harda olacaqsınız, həyatınızın ə hansı dövründə olacaqsınız? Zirvədəm olacaqsınız, yerinizdəm qalacaqsınız, aşağım düşəcəksiniz. Gəlin maraqlısa baxaq gələnil irəli irəlisində e, yəni nələr baş verəcəkdə ki və siz gələn il bu vaxtı e, həyatımız necə olacaq baxaqam maraqlıdır öncədə 3 variantdı birə pişik, 2 yer qarığa, 3 ədə mələk. Gələn il bu vaxtı haralarda olacaqsınız? Baxaq görək, dostlar. 1-ci variantdan başlayıram. Ola bilər, dostlar. Bax, indi biraz e <laughs> Burda bəzilərinizdə bax sağlamlıqla əlaqəli problemlər ola bilər. Bəzilərinizdə maddiyatla əlaqəli problemlər ola bilər də. Və yaxud da indiki zamanda kimisə sağlamlıqla, maddiyyətlə problemləri varsa, varsa, e, bəzi bu problemlər həll olunacaq idealarınız var bununla əlaqəli də, yəni o problem ilə əlaqəli. E, ola bilsin bu problem həll olundu. Ola bilsin yox olunmalı, nəsə bir şey həyata keçməlidir. Əgər e, bax məhkəməli kişi olanları məhkəmədə udacaqsınız. Düşmənləriniz var, onu deyim sizə dostlar, vallaha. Sizin düşmənləriniz var, ey dostlar. Belə bir şey deyirəm sizə, birinci variant. Mən istəyirəm kartlara xəyanət eləməyim. Düzünü deyim sizə. Eee. Çox diqqətli olun, çox diqqətli və ehtiyatlı olun. Sizin düşmənləriniz var. Düşmənləriniz var və sizə nəsə kimsə xəyanət eləyə bilər, kimsə arxanızdan vura bilər. Baxın, çox diqqətli olmalısınız bu il. Yaxşımı? Düzdür, tələbə qalacaqsınız, udacaqsınız. Bəzi problemlər yaşanaçıq da, udmalısınız, yaxşı olmalısınız. Amma belə bir şey deyim, bir hadisə olanda həyatınızda ümidini, şans yoxdur deyə bax şanslı şans olası yerdən keçib gedə bilərsiz. Dərlü olduğunuza görə başa düşüzmü? Həmişə əhatənizə baxın. Fikirləşməyin ki, şans yox, şans var. Siz görmürsüz. Siz dərlü olanda, qəmli olanda Bir problem olan kimi onu düşünüb duranda xətanı görmür insan. Çalışın biraz bir şeylər olana tərəziliyi saxlayın özünüzdə. Birinci variant. Çox diqqətli olun ilərzində, yaxşıma dostlar. Biraz mən burada görürəm düşmənləriniz var və sizə zərbələr vura bilərlər də dostlar. Və ya da xəstə adam varsa evinizdə xəstəsi olanlar, xəstəyə mütləq mütəxəssisə diqqət eləyin, yaxşı dostlar bə bu növbəti mən istəyirəm biraz neqativ kartlar çıxana mən həmişə istəyirəm onu düzəldim çünki baxan insan bax diqqətlə qulaq asın kartlara baxan insan sizin həyatınızı, taleyinizi dəyişə bilər ona görə çox təhlükəli kartlara baxmaq əslində e, niyə e, bax nəsə neqativdə qalar insan daha çox məsəl neqativ bir şey deyilirmi 100 dənə yaxşı bir söz deyib bir də neqativ deyib və o neqativi siz yadınıza saxlayırsınız yadınızda qalacaq neqativ sizin Ona görə də mən istəyirəm bunu yumşaldım. Bax bir kart çıxartdım sizə nə sonuç? Sonuç düşmənə qalıb gəlirsiniz. Problemlər olacaq əlbəttə ki, görürsüzmü? Hamısını özünüz, özünüz öhdəsindən gələcəksiniz və düşmənə qalıb gələcəksiniz. Sonda narahat olmayın. Yaxşı dostlar, birinci variant amma diqqətli olun yaxşı. Bax belə. İkinci variant gələni bu vaxt sizinə gözləyir. Gələni bu vaxt. O dövlət. E. İkinci dəfə ailə qurmaq istəyənlər ailə çox tez bir zamanda həyatınız yaxşıya gedir. İkinci variant. Sizə vaşəçə deməyə ehtiyac yoxdur. Əl olacaq, bax. Bütün, bax burada insanlar kimlərlə arzuluyurdusa, ev arzuluyanlar ev, satmaq istəyənlər satacaq, almaq istəyənlər alacaq özə tez olacaq bu şeylər. Çox tez bir zamanda, elə belə ki, ilin yarısından sonra həyatınız tamamilə dəyişməyə başlayır. Çox gözəl olacaq dostlar. Hər şeyin arzunuz fəzası. Sevinəsiz, böyüklərinizə sevinəcəksiniz. Yəni valideynlərinizə sevinəcək valideynləri olanlar. Əla idi dostlar. Əla. İkinci variant. Kif eləyim. Gələnlər bu vaxtı siz Həyatınızdan məmnun. Vardır dələt içində. Belə, yəni məmnun olacaqsınız da, həyatınızdan razılaşsınız, çünki əl ovca hər şey olacaq. 3-cü variant. Siz də, o da sizdə. Dostlar, sizdə çox özünüzü güclü hiss edirsiniz. Elə bir ki, bütün problemlərini həll eliyib oturur hey insan. Bax, kimlərinəsas sporlarınız? söz mənə nə tərcə tir ayrılıqları bu bunu deyir on belə də yəni var idisə və yaxda kimləsə uzaqlaşmaq lazım idisə bir problemlə və bir-birə sizi bezdirən bir məqamdan, bir mövzudan boşa düşürsünüzmü? Uzaqlaşacaqsınız. Axır ah, ki bitəcək bütün dərtləriniz, sərləriniz. Bax, neqativ nə var idisə sizin həyatınızda, o şeyləri həll edəcəksiniz. Çətin də olsa sizin üçün gedəcəksiniz ondan. Neqativdən uzaqlaşarsa sizi bədbəxt ediləyə nədənsə uzaqlaşırsınız, bezdirə nədənsə uzaqlaşırsınız və qalib gələcəksiz. Problemlərinizə, zəifliklərinizə bəzə elə insanlar olur, yox deyə bilmədiklərinə görə əzlənirlər, sığılırlar, dözülürlər. Ola bilsin çətin də olsa yox deyə biləcəksiz axır ki, problemlərinizə kimlərəsə və yaxud da dostlar, gələn bu vaxtı vasila kartı çıxıbdı problemlərinizi həll edib, siz mane olan, sizi zəif edən nələrsə həll edib, onları məğlub edəcəksiniz və qalib olacaqsınız, dostlar. Gələn bu vaxtdır. Böyük də arkan çıxıbdır burada da. E, yaxşı olacaq hər şey. Bəzi çətinliklər var, bilirəm. Çox böyük ehtimal ki üstün gələcəksiniz, qalib çıxacaqsınız, dostlar. Bu qədər. İzlədiyinizə görə minnətdaram. Çox sağ olun, dostlar ə yenə də açıqlamalar edəcəm gün ərzində. Sağ olun.